Azərbaycan ədəbiyyatında Qüdsi ləqəbi ilə iz qoymuş şair, yazıcı, alim, mütəfəkkir, tərcüməçi, Azərbaycanın ilk tarixçisi sayılan Abbasqulu Ağa Bakıxanovun Məclisi Firəng poemasından ibrətamiz sonluqla bitən kiçik bir parçanı diqqətinizə çatdırırıq. Həqiqət axtarana lazımdır möhkəm dəlil. Haqqı rədd ya qəbulla anlamaq mümkün deyil. Yaxşıya da, pisə də bir pərdə çəkilmişdir. Özgəyə ayıb tutmaq, özü də ayıb işdir. Təsəvvürdə, təftişdə zənn etmə düz yoldasan. Təkcə sən öz əqlinə arxalanma heç zaman. Ağılla dərk edirik nöqsan cəhətləri biz. Nöqsanını dərk edən ağıllıdır şübhəsiz.